Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Azərbaycan Milli Elmlər Akademiyasının istefa ərizəsi yazmış Prezidenti Ramiz Mehdiyevin zəbt etdiyi torpaqların siyahısı hazırlanır. Axar.az, Bakupost.az istinadən xəbər verir ki, onun Bakıda, Bakı ətrafı rayonlarda və ölkənin demək olar ki, bütün bölgələrində istifadə edilməyən böyük torpaq sahələrinin olması müəyyən edilib. Məlumata görə, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti ölkə ərazisində istifadə edilməyən, vaxtı ilə kimlərinsə tərəfindən zəbt olunmuş və ya icarə müqabiləsi ilə mənimsənilmiş torpaqların müəyyən edilməsi üçün siyahıya alma prosesində çox ciddi məqamlar ortaya çıxıb. Məlum olub ki, zəbt olunmuş torpaqların çoxu iri məmurlarla bağlıdır. Bu məmurlar arasında Ramiz Mehdiyevin də adı var. Məlum olub ki, yerli icra başçıları ona hektarlarla torpaqlar bağışlayıblar. Həmin torpaqların çoxu xəsarlanıb və istifadə olunmur. Məsələn, təkcə Abşeron rayonu ərazisində 100 hektardan çox, Qaradağda 150 hektara qədər torpaq sahəsi var. Mənbə bildirir ki, bu torpaqların siyahısı hazırlanır və aidiyyatı qurumlara təqdim olunacaq. Qeyd edək ki, zəbt olunmuş torpaqların geri alınması, istifadəyə verilməsi ilə bağlı tapşırığı hələ illər öncə Prezident İlham Əliyev vermişdi. Stat: İstifadəsiz qalan torpaqlar da kifayət qədər çoxdur. Vaxtı ilə kimsə onları ya zəbt edib, ya icarəyə götürüb. İcarəyə götürülüb və elə də qoyub gedib. Deyir ki, mənim orada, burada torpağım var. Sənin torpağın varsa, get o torpaqda iş gör. Yəni hesab edirəm ki, biz istifadəsiz torpaqların taliyi ilə bağlı tədbir görməliyik. Kim torpağı icarəyə götürüb istifadə etmirsə, gərək o icarə müqavilələri ləğv edilsin. O müqavilələr verilsin o torpaqda işləyənə. Yoxsa torpağı götürürlər, ondan sonra təyinatı dəyişdirirlər. Daha sonra o torpaqlarda müxtəlif obyektlər tikilir və s. Bu yol verilməzdir. Yerli icra orqanlarının nümayəndələri nəzarət etməlidirlər. Onların rayonlarında əgər kimsə bu işlə məşğul olursa, buna qarşı tədbir görülməlidir. İqtisadiyyat Nazirliyi, Kənd Təsərrüfatı Nazirliyi və digər aidiyyatı qurumlar indi bu məsələnin üstünə düşüblər. İcra torpaqlarının təyinatına uyğun şəkildə istifadə edilib-edilməməsi yoxlanılır. Eyni zamanda həmin torpaqların icarə haqqı və vergisi tələb olunur.